Baş sponsor Zeytun Bağları. Esas sponsor Aysmet Klinikası. Sponsorlar Azerduz ve Bizim Tarlam. Akşamınız hayır olsun. Ayrıbede vakt faydalı saatindir. Aparıcınız benim, hekim Zeytoluk tutu Zeynalı. Bugün de size çok maraqlı, çok qeyri-adi ve faydalı bir veriliş təqdim edirik. Odur ki, ekranlara yaxın eləşin. Çünkü bugünkü verilişiniz doğrudan qeyri-adi olacak. İstər hazırlanan yemeğimiz, mihmus, desert olacak, belə təxmin edirəm. İstərsə də maraqlı qonaqlarımız. Çünkü bugünkü qonaqlarımız Estoniyadan dəvət alıblar. Elə deserti də onlar özləri hazırlayacaklar. Belə ki, qonağımız Estoniyadan ölkəmizə təşrif buyurmuş Kersti Kivirüt və Estoniyada yaşayan, fəaliyyət göstərən həm yerlimiz. Bu xanımın adını həmişə eşitmişik və nəhayət özünü görmək də bizə qismət oldu. Çünki bizim Vasif Estoniyadan qaydandan sonra hələ də danışır. Orada necə onları qarşılamışdılar və Estoniyadakı Azərbaycanlıların mehribanlığından danışır və Estoniyanın paytaxtı Tallinn şəhərində, Estoniyanın İctimai Radiosunda, R4-də, Ocaq verilişinin müəllifi və aparıcısı, eyni zamanda tərcüməçi Sənəm xanım Əliyeva qonağımızdır. Buyurun. Hello. Buyurun, biz söhbətimizə başlayaq öncə, daha sonra keçərik desertimizin təqdimatına. Öncə bir Gingitus. Bəlkə Gingitus. Çox sağ olun, təşəkkür edirəm. Estoniya öz şokoladlarıyla da məşhurdur. Bəli. Kalevi Poyak, bu Estoniyanın eposudur. Necə bizdə Köroğlu dastanı var, Dədə Qorqud dastanı var. Onlarda da belə bir dastan var və həmin dastanın adıyla da şokolad istehsal olunur. Hələ içində badam da var. Harada bilirsiniz, mən badam sevirəm. Da mandliqa tələ və qəmeyli kusmeyli. Təşəkkür edirəm. Buyurun. Payınız çox olsun. Biz də sizi hədiyəsiz göndərməyəcəyik. Çünki sponsorlarımızın sizə mütləq bizim qonaqlara hədiyəsi olur. Sənəm xanım, Azərbaycana gəlişinizdən, gəlişinizin səbəbindən istəyirəm ki, siz özünüz tamaşaçılara məlumat verəsiniz. Estoniya maraqlıdır mənim üçün. Oradakı həm yerlilərimiz, Estoniya mədəniyyəti, həyat necədir, insanlar. Bax, istəyərdim ki, bugün bütün bunları sizin dilinizdən eşidək. Çünki bildiyim qədər ilə Küləklər Şəhəri kitabının təqdimatı ilə bağlı Azərbaycandasınız hal-hazırda. İcazə verin, mən də tamaşaçılarımızı salamlayım. Axşamınız xeyir olsun deyim. Çox şadam ki, Bakımdayam, doğma Azərbaycanımdayam. Bəli, biz gəlmişik Kersti Kivirüt-ü təqdim edeyim tamaşaçılara da. Kersti Kivirüt Azərbaycanın sevənlərdən biridir. Azərbaycan sevdalısıdır. Belə desəm daha düz olar. Makidansin. Natuka. Bir neçə dəfə Azərbaycanda olub, bir neçə layihələrlə bağlı. Yazıçıdır. Artıq 8-ci romanı çapdan çıxır. İnsan hüquqları müdafiəçisidir, müəllimdir. Daha çox sözlər deyə bilərəm onun haqqında. Təəssüf ki, verilişimiz imkan vermək çox danışım. Və bu növbəti əsərini 2018-ci ildə Küləklər Şəhəri Tuğultəlin Eston dilində tamamilə Azərbaycana həsr eləyib. Təşəkkür edirəm buna görə. Bir Azərbaycan vətəndaşı olaraq sizə. Tatanabnaq o Azərbaycanlası. Tənabsin sələramatəyiz. Mən düşünürəm, sözü ona versək, kitabının niyə görə Azərbaycandan yazıb daha düzgün olar, mən danışmayayım. Məncə də. Əkisin araya gedirsə. Danışırsan bu arada, sizə çay gətirim. Mikson sələramat, mikson Azərbaycan istəyirsən. Hea meelega jagan. Mina tänan Azerbaidžaani riiki, Azerbaidžaani maad, Azerbaidžaanlase inspiratsiooni eest. Kersti, hər şeydən öncə Azerbaidžanı, Azerbaidžanlıları və Azerbaidžan dövlətini onu ilhamlandırdığı üçün bu romanı yazmağa təşəkkür edirəm. Ja mul on järjest suurem rõõm sellepärast, et see Azerbaidžaani lembus on mind kokku viinud väga huvitavate inimestega. Ja toonub mõellu väga palju seiklusi. Azərbaycan sevgisi Kerstini Azərbaycanda çox gözəl, çox maraqlı və Kersti üçün çox sevimli olan insanlarla qarşılaşdırdı və həm də Kerstin həyatına çox böyük sərgüzəşlər gətirdi. Necə oldu Azərbaycana ilk gəlişi? Millal olu, esimənə, qoqo buddə Azərbaycanıqa, kuidas see toimu, miks Azərbaycan, esiməs korda? See oli selle aastatuhande alguses ja läbi haridusprojektide. Bu 2000-ci illərin əvvəllərində təhsil sahəsində layihələrə başlandı. Neydi olar Erasmus? Siz oli Comenius. Avropa layihələri, indi Erasmus Plus adlanır, o zaman Comenius adlanırdı. Həmin layihələrlə bağlı Kersti ilk dəfə Azərbaycana gəldi.
O zaman o müellime işteydi. Yani kasatı ötesi toyalı koolis ya lasta. Ben koolis öpettim. Ya ve müellime işteydi. Estonya'nın çok büyük mekteplerinden birinde ve uşaklarla beraber bir lahya yazılmıştı. Lahya çerçevesinde geldi Estonya'ya. Azerbaycan. Azerbaycan'a Estonya. Azerbaycan'la ilk tanışıklık böyle oldu. Esimene koku bu toliselli ne etsa. Just. En çok ne çekti Azerbaycan'da onu? En çekici gelen. Ya, missin tımbat, mis. Yani Azerbaycan'da da ilk asosiasyon. Ya esimene mis mulya solon Azerbaycan ya mis setuli mis armastos. İni meset, normali kult. İnsanlar, her şeyden önce insanlar. Täna hommikul ma ühes intervjuus ütlesin, kordan ka siin, et mulle tundub, et Aserbaidžaani inimestes põleb sees leek, et Aserbaidžaan on tulemaa ja ma arvan, et see tuli ongi inimestes, et selline kirg ja see on väga köitev. Bugün Serde intervju vermişti, müsahibesi olmuştu ve orada da söylemişti, indire tekrar elemeye özüne borç bilir. Azerbaycan'a hem de odlar yurdu adlanırlar. Kersi düşünür ki, her bir Azerbaycan vatandaşının, her bir Azerbaycanlının içinde yaxşı mənada bir od var, bir güneşin bir zerresi var, güneşin bir şuası var. Yani bu onu çekip Azerbaycan'da. Işıqlıyır. İnsanlar. Işıqlı da insanlar. O ləmə və qalı, var Gustav Tutpekseli set. Ya saravat, pisiksiz. Demek onlar işıldayanlar. Allah, çok güzel, çok hoşdur bizim için. Özünüz hakkında böyle fikirler eşitmek. Buna göre size teşekkür ederim. Ve yakin ki sizin ürününüzün güzelliği de buna, yani bunu görmeye vadar edir. Çünkü insan ne kadar kalbi temizdirse, bir o kadar o ışığı hissedebilir ve bir o kadar onu yaşayabilir. Et sana gitse de Valgus, sana gitse de Peykesini mesle, Sesil Tupsino Sendas Kasis, Kuyu Yenimene, Seyson, İse, Puhas, Siras, Sista Nebkesi de. Sepey geldi. Teşekkür ediyorum güzel sözlere göre. Ve Küləklər Şəhəri. Kitap ne hakkındadır? Yani janr ve məzmunu. Millesi ramat. Mison janr, mison tema, mison sisu. Et raamat ise on selline kerge seikluslugu, et seda võib lugeda pärast pikka tööpäeva, et veeta aega õhtusse mõnusalt. Aga ma olen tahtnud ka sellesse kergesse loosse tuua sisse ka sellised tõsisemaid teemasid ja mõeldes just Eesti lugeja peale. Əslində düşünəndə bu kitabı o oxuyucularına indi oxuyacaqsınızsa, hamıza məsləhət gelir, işdən evə yorğun gələndə oxuyasın. Çünki əslində bu çox yüngül bir məcara romanıdır. Amma bu yüngül məcara romanının içinə o Eston oxucularının Azərbaycan haqqında bilgilərini artırmaq üçün çox ciddi problemləri də gətirib. Ja ma olen tahtnud selle raamatuga anda Eesti lugejale selliseid pildikesi Azerbaidžaani erinevatest epohhidest. Et, ja mitte väga süvitsi minna, seda aga anda selline vihje, et seal on väga palju huvitavat toimumas. Eston oxucuları, kitab Eston dilinde tabii ki yazılıb, Eston oxucuları için nəzərə tutub, sonradan tərcümə olunub. Eston oxucularına Azərbaycan haqqında elə bil ayrı-ayrı dövrlərdən ayrı-ayrı şəkilləri götürüb gerisi. Yəni bu əsərdə mən özümdən əlavə edeyim, tərcüməni mənləmişim deyəni, onu demək olar ki, 10 dəfə oxumuşam artıq. Həm Azərbaycan Zarastrizm devrində təsvir olunur. Yəni bizim eradan 3-cü, 5-ci əsr əvvələ gedir. Bəli, o devirdən qayıdır gəlir Azərbaycan haradasa 1918-20-ci illərə, yəni ilk demokratik respublikanın doğulduğu, yarandığı vaxtlara. Buradan bir baş gəlir Sovet devrinə, Sovet devrindən gəlir Qarabağ müharibəsinə. Yəni bu və sonra yenidən dönür 2012-ci illərə, 2010-cu illərə. Yəni bu bir 5-6 dövrə hat eləyən bir romandır. Çox maraqlıdır. Məncə mənim diqqətimi çəkdi, mütləq alıb oxuyacağam. Oxuyun, mən məsləhət görürəm, maraqlıdır. Bu sarı olsa rääkisi seda, mida ma tahsin öelda, ne pildikesi. Ma rääkisin nendes ajades. Aga ma jah, rõhutan seda, et see on just täpselt need pildikesed, mis on inspireerinud, et tõesti suratrism, selles sa rääkisid. Samuti ka see pakku ise tuulte linnana, et see pakku tänavapilt, kohvikud, pulvar. Ajaloostel 20. sajand, nii et tegelikult seal on mägedes Hiina liigiküla, mis on Bakuust juba kaugemal, et tegelikult on seal päris palju selliseid informatsioone ütlema Azerbaidžaani. Pildikesi. Mən informasiya dedim, məlumat dedim, Kersinin xoşu gəlmir o söz, yenə də şəkil sözünə qayıtdı. Azərbaycan haqqında ayrı-ayrı şəkillər deyir vermişim, məlumatlar yox.
yəni özünün fantaziyasında yarandığı Azərbaycan. Təsvir edib onu. Bəli, bəli. Şəkil o həmin sözü seçir, təkrar-təkrar mənə deyir ki, elədir. Ona görə də mən belə tərcümə eləyirəm. Demək, həm xınalıqla tanış eləyir oxucusunu, həm Bakı ilə tanış eləyir, bulvarla tanış eləyir, həm də çox incə bir məhəbbət romanı yaşanır bu əsərdə. Tur Heyerdal, bilmirəm dinləyir, bizim tamaşaçılardan yəqin ki, çoxsa bilir, Tur Heyerdal nəzəriyyəsi var. Tur Heyerdal nəzəriyyəsinə görə Odin, yəni Skandinaviyalı Odin öz başlanğıcını, öz nəslini məhz Azərbaycandan Skandinaviyaya aparıb. Buradan belə, bu nəzəriyyə əsaslansaq belə çıxırıq ki, biz Skandinaviya xalqının əcdadı kökü bizik, yəni Azərbaycanlılardır. Bu nəzəriyyəni gətirir, əfsanəni gətirir. Odinin köç əfsanəsini çox maraqlı şəkildə qələmə alınıb. Mən oxuyanda inanın ki, göz yaşlarımla oxudum. Mütləq oxuyacağım. Mənim də çox diqqətimi çəkdi. Amma bir o qədər də diqqətim studiyanın bu tərəfindədir. Çünki burada da Estoniya özəl nəsə hazırlayacaqsınız. Gəlin tanış eləyək tamaşaçılarımızı həm ingredientlərlə, həm də bu belə başlayacağım ki, dessert olacaq. Bəli, dessert olacaq. Dessertin reseptini də deyək ki, tamaşaçılar da yəqin maraqlılar, qeyri-adi nəsə hazırlayarlar. Ütləmə, qeyri-adi resepti, mis mi haqqı mı var mis mi? See on kama vaht, sellisest tootest nagu kama jahu. Biz kama hazırlayacaq, kama desserti. Ja kama ma tahaksin natuke rohkem paar sõna pühatada kamale, sest... Biraz kama haqqında desin, bu kama nədir? Bu kama özelliği unudu. Nədir? Unu. Kama unu. Bu, həmin bu paketin içində kama unudur. Et see on neolitikumist pärit retsept. Çox, çox qədim bir retseptlərdən. Ja see on alates neolitikumist on aidanud siis eestlasi üle näljahädadest. Estonia... Nədir bu onun özəlliyi? Eston xalqını aclıqdan qoruyub bu yemək. Belə desək, Eston xalqını aclıqdan qoruyub. İndi bizim kama unumuz yoxdur, biz bunu necə hazırlayacaq? Etmə, arvastınız tamaşaçılar. Demək, onun üçün Estoniyaya gəlirsiniz, kama unu alırsınız. Bəli, ya da Estoniyadan gələn ki, mən sizə tapşırırsınız. Gətirirlər. Keçək kama unu biznesinə. Seda panna erinevate toodete sisse, siin näiteks on hommikul öelda, võite proovida maitset. Ja kommenteerida, mis maitse on. Et see on erilise maitsega, et inimesed kas vihkavad või armastavad. Bəzilərinin hətta xoşuna gəlməyə də bilər. Bu kama görürsünüz hazırlanıb belə tutaq ki, nətə yumru dənəciklər. Çox ləzzətlidir. Qaşıq istəyir. Şokolad, kama, siin on kama seis. Bu yenə də kamadan hazırlanan şokoladdır. Bunun da dərinə baxın. Kama nətəks yahu isə ka. Unu da göstərək. Un necə məhsuldur? Tegelist on yahuga. Bu undu. Nə maraqlıdır şokolad? Siin on erinevad teraviljad ya hirnes. Bunun içində həm də nohud var və müxtəlif buğdaların unları var. O zaman tam bir B qrup vitamin deposudur. Bəli, vitaminlidir, çox vitaminli bir yeməkdir. Və ona görə də elə Kerstin sözünün əvvəlində dedi ki, Eston xalqına aclıq zülmündən bu qutarıb. Yəni, kama ilə qidalanıblar bir zamanda. Biz indi hazırlıq üçün öz hazırlıqlarımızla başlayaq. Hələlik sponsor vaxtından keçid olaraq reklamları izləyək. Bu arada biz önlüklərimizi giyinək, əlcəklərimizi taxaq və kamanın hazırlığına başlayaq. Zamanında Eston xalqını, hal-hazırda isə tutunu aclıqdan xilas edən kamanı görürsünüz və qonaqlarımız var Estoniyadan, dostlar. Qonaqlarımız Estoniyadan təşrif buyurmuş iki gözəl xanımdır. Biri Eston yazıcısı Kersti Kivirüt və tərcüməçi bizim öz xanımımız, öz qızımız, hansı ki Estoniyada yaşayır və Estoniyada İctimai Radioda ocaq verilişinin aparıcısıdır. Sənəm xanım Əliyeva bugün bizimlə bərabərdir və Eston mətbəxindən bizə kama hazırlayır. Bu xüsusi bir undu. Kimdən ki, bu un yoxdur. İndi təbii ki, bizim xanımlar çətinlik çəkəcək bu unu tapmağa. Yəqin ki, siz qeyd etdiniz ki, yəni dadından da belə... Qara buğda unu əvəz eləmək olar. Təbii ki, o tam kamanın dadını verməsə də, amma yaxın dad olacaq. Yaxın dad olacaq. Bir də ikinci bir var talakno. Təəssüf ki, bu dəqiqə tərcüməsi mənim beynimə gəlmir. Rusiyada, Ukraynada daha çox istifadə olunur. Bir baxım. Və ondan da istifadə eləmək olar. Aha, tam bir B qrup vitamin deposudur. Bir dəqiqə bir şəhd də var. Tegelikult on nii, et selleks, et saada seda Eesti kama, Eesti maitset tuleb tulla külla Eestisse. Tulge Eestisse. Amma əsil kamana hazırlamaq istəyirsinizsə, lütfən gəlin Estoniyaya. Eston xalqı sizi gözləyir, qonaqpərvərdir. Və alıb özünüzlə kama götürərsiniz Azərbaycana. Olar, o da olar.
O da olar ve başlayalım hazırlıklara. İngredientler söyleyelim. Hakkı mı? Olmasız, resept. Her şeyden önce resepti desin, testisse. Donlihtnam. Çok sade bir resepti var. Kaks supilusikatay suhkrut. 2 yemek kaşığı şeker tozu. 200 gram mascarpone toriustu. 200 gram mascarpone pendiri. Tavaliselt müüakse mascarponet 250 grammi, aga sobib ka. Ta tuleb natukene tahkem, aga sobib. Eğer 250 gramlık mascarpone satılırsa Bakı'da yalnız, bazı yerlerde yalnız 250 gramlıklar olur, hiçbir problem yok da alabilirsiniz. Ya 200 grammi 35%'lik vahukort. Ve 200 gramlık belə bir qaymaq satılır. Mən bilmirəm bu Bakıda indi var yoxdur. Var, sulu qaymaqdır bir qədər. Amma 35%'lik yağlılığı olsun. Aha, var. Ya, qeydətsən. Qama. Və hər şeydən öncə vacib əlbəttə qama unu. Məsələn, spesialset teie jaoks valisime välja kõige kvaliteetsema kava. Selle qama on jahvatanud Lõuna-Eesti naised käsitsi. Et see on väga-väga kvaliteetne. Biz bu verilişe geldiğimiz üçün düşündük ki, ən keyfiyyətli kama ununu seçib aldıq seçim. Bu, əl ilə hazırlanmış kama unudur. Yəni, qadınlar əl ilə döyüblər. Cənubi Estoniyada hazırlanıb. Bəs o undan nə qədər əlavə olunur miqdar olaraq? Kui palju me võtame seda kama? Kama läheb 3 supilusikat, et ja ma hakkangi kohe tegema. 3 korek kaşığı kama istifadə olunacaq. Bu dəqiqə başlayır etməyə. Siz näete, et see kama tuleb segada selle mascarpone juustuga. Aga meil on ka küpsised. Ja bizde stolsta görsüz peçeniler de var. Küpsised on bonus. Selle asemel võib olla moos, selle asemel võib olla midagi, mis maitset annab. Bu peçenilerin əvəzində məsəl üçün ola bilər mürəbbə istifadə olunsun. Bu elə bir biraz şirinlik katacaq da bizim desertə. Deyək belə. Belə bizə daha düzgular. İstəyə bilərsiniz ləpə qozlar. İstəyərsiniz biraz şirin meyvələr əvəz edə bilərsiniz. Yəni bu hər kəsin quru meyvə də olar yəqin ki. Damaq dadına uyğun. Aha. Baxın mə bitdə. Başlayırıq. Et ma alustan siit siis mascarpone toriust, panem mascarpone segamise kaussi. Mascarpone pendiri götürülür. Selle kaussi võib kõrvale panna, aitäh. Verin mənə, narahat olma. Kama. Ja supilusikas ja 3 sellist täitsa korraliku kuhjaga sellist. Dolu kaşıq, yani istifadə olunur. 3 dolu kaşıq. 3 təpələmə kaşıq. Bəli. Kama unu. Bəli, 2. Və 3. Nadıqa ben. Oy. Ja 3. 1, 2, 3, yani 1, 2, 3. Ja nüüd tuleb see ära segada. Katılmalıdır. Ja, et siis see võtab natuke aega, sest see mascarpone ta natukene on selline raske segada, aga kannatlikkust Aserbaidžaanid, kes teevad pahlavaad, ma arvan, et see on tühi tähi see kannatlikkuse proov. Pahlava eleneyi bacaran Aserbaidžanlılar o cürne çetin ve o cürne səbir ve təmkin tələb eləyən bir işi bacaran Aserbaidžanlılar mascarpone'nin qatmaq məsələsi hiçbir çetinlik deyil. Kesti için bir çetindir, çünkü ağır gedir. Ama Azerbaycanlar için bu hiçbir iş değil. Ben natuke sulanud ka, siis tuleb kergemini, aga teinekord on selline hästi-hästi läbi, sellepärast, et see kama annab selle maitse, et ta jääks ka jahuseks. Et jahutükid võivad jääda ka korralikult läbi. Mul on kaksud näen kaarstuma klaasem. Kas seda tuleb ainult blenderi? Võib teha saumikseri või lihtsalt lusikada? Võib-olla ei ole mõtet, kui on võib-olla suured kogused, siis aga ei ole nii. Eger çox büyük miqdar da hazırlayırsa, see ola bilər ki, siz mikserdən və ya blenderdən istifadə edirsiniz. Amma belə kaşıqla yəni qatılır, yəni elə bir büyük zaman tələb eləmir onunla qatılmadı. Elə eləmək lazımdır ki, bir masa alınsın, yəni pendirlə. Un yaxşı qarışmalıdır bir-birinə. Eyni konsistensiyada olmalıdır. Olmalıdır. Ya, yəni səlinə mascarpone, kama, krem. Etki bana ünləb qoy kama. Belə bir krem alınır. Yəni, artıq kamanın ətri də gəlir. Ya, nüüd võib siia natuke ka suhkrut panna juurde, et siis siia juurde sevada. Bura indi şəkər tozu əlavə olunacaq. Kaksiya. Bana üks. Kersi bir qaşıq əlavə elədi. Amma bu yenə damaq dadından asılıdır. Bəlkə siz çox şirin yiyirsinizsə. Ta tuleb lõppkokkuvõttes päris magus, et kui te ise teete, et siis vaadake, võib-olla siia ei ole vaja, piisab ühest, aga me paneme kaks, et teeme natuke. Valela vetse ei ole armõ.
Kasvayıp emet kasvatada? Yok yok, uyup. Olar. Mesela kimse pehrizde. Sen söylüyorsun ki mayıt sanmıyorsak, suhkura tuleks maguz. Bu demek şeker tozunu o dad vermek için, yani şirinlik katmak için böyle deyik etti. Vastutus rikas ülesanne, et vahu koor on vaja nüüd vahustada, miksriga. Mene kapşırık verir. Kirsi, kaymakla biraz şeker tozunu ben indi mikserde halletmeliyim. Gelin kömeliyse. Meil on kõik tooraine teistist, mis tähendab seda, et see vahukoor on palju kannatanud. Onda qeyd eliyek ki, bütün məhsulları biz özümüzden Estonya'dan getirmişik. Ve bu iki təyyare uçakla gelip çatıp bura. Teşekkür ederim. Emeğinize sağlık. Biz ümit edirik ki, bizden incimeyib, yani adını değişmeyib. İnşallah ki değişmeyib. Ve biz mikserle bu qaymaqla şeker tozunu karıştırırıq. 3-5 dakika dedik. 3-5 dakika çekmelidir. Qaymaq İstanbul, Tallinn'dan İstanbul'a, İstanbul'dan Bakı'ya geldiği için biz bilmirik özünü necə aparacak koyu. Bence bir problem olmayacak. Biraz da çalınır ve hazır da artık demek olar ki. Demek o qaymaqla siz şeker tozunu karıştıranda böyle köpüklü olmasına dikkat yetirmelisiniz. Köpükten sonra öyle bir berkimeye başlayır, onda artık hazırdır. Çok berkimemeli ama. Həmin hazırlanan bu konsentrasiya biz əlavə eləyirik. Bu məhsulun üstünə, yəni rendir ilə. Sonra bir yerdə qarışdırırıq. Bəli. Hepsi bu vaxtdan istifadə edib, gördüyünüz bu piçeniləri indi ovacaq. Sen bir kopi de böyle satayım. Çok sağ olun. Buyurun. Need on tavalised liivataigna küpsised või sellised, näed, hästi kergesti lähevad katki. Yani sade piçeniler, burada hiçbir katkı lazım değil. Sade piçeniler satılan, buradan istifadə olunur. Ja need ei purustada ka köögimasinas, aga kõige lihtsam on lihtsalt... Siz müəyyən məhbəx maşınlarından istifadə edib olan əzib ova bilərsiniz. Gerisi belə edir, adətən. Yani onu da onun içine qatacaq, yoksa necə? Qatacaq. Əla. Bunun içinə, məsələn, deyək ki, damaq dadımıza uyğun olaraq, mənim kimi kofi sevənlər biraz kofi və ya kakao qata bilərmi? Kas võib, onu ətə kellələ meyildib, kofi və kakao maitsət. Kõike võib panna. Kõike võib panna. Nə demək, öz damaq dadıma uyğun sənə xoş gəlirsə, qoz ləpəsi, fındıq ləpəsi, kakao, qəhvə və başqa dadlar, yəni istifadə etmək olar. Kas aitab kül võima seda? Jaa, esetlis, äära, kõike võib väga hea palja juba. Biraz da qarışdıram. Ja võime nüüd serveerida. Endi başlayırıq bunu hazırlamağa, yəni qablarda yerləşdirməyə. Servis etməyə. Sinə mõtte anname, paneme seda küpsise puru siia pokaali. Hər şeydən əvvəl həmin hazır əzilmiş, döyülmüş piçeniləri yığılır pokallara, desert qablarına. Maraqlıdır. Kirsiyə xəbər eləyəndə ki, bir televiziya verilişinə gedəcək və orada kama, bir Eston yeməyi hazırlamalıyıq. Kirsiyə öz Facebook dostlarına həmən müraciət elədi və soruşdu, aman, mənə yardım edin, bəs mən Eston Bakıya gedirəm. Əlavə edim. Bir verilişdə qonaq olacaq. Biz nə hazırlaya bilərik? Kama hazırlamaq düşünürdük. Amma reseptləri deyim, bir 50-yə yaxın resept bölündü orada. Mən də orada şəhərlərdə iştirak edirdim. Bəlkə 100-ə yaxın şəhər gəldi. Və nəhayət bu seçildi. Bu resept burada hazırlanan Estoniyanın Pärnu şəhərində, Cənub şəhəridir. Onu da qeyd edelim, mənim Mino Armas, Pärnu. Onu da qeyd edelim ki, mənim ən sevdiyim şəhərdir. Çünki mən şimalı sevmirəm. Mən isti şəhərləri sevirəm. Ona görə də... Sənəm xan, biraz Estoniyadan danışaq. Estoniya, yəni Azərbaycan vətəndir, aydın məsələdir. Amma Estoniyada yaşayırsınızsə, fəaliyyət göstərirsinizsə, yəqin ki, sevmişsiniz o şəhəri, o insanları. Varmı nəsə bir ortaq cəhətlərimiz? Nəsə bir doğmalıq hiss etməyinizin özəl bir səbəbləri? Var, var. Bilirsiniz, Estoniyada, Azərbaycanda birinci ondan başlayaq tarixi oxşarlıqdan. Biz hər ikimiz bir Sovet imperiyasının tərkibində olmuşuq. Yəni, düzdə Estoniya
40-cı ildə Sovet İmperiyasına 40-cı illərdə daxil olubsa, biz artıq 20-ci ildən, yəni Estoniyada az olub bu müddət, bizə daha çox olub. Yəni bu dönəmi hər iki xalq yaşayıb və bilir ki, bu nə deməkdir. Bu bir tarixi oxşarlıq var və biz bir-birimizi tarixdən danışarkən çox gözəl başa düşürük. İkinci oxşarlıq, Qasmeylon Sarnasədə, Azərbaycaniyə isi, Güzimə, soruşaq Kirsidən. Azərbaycan nə qoğus marəqisin? Teised sarnasus? On küll, jah. Minu arust kõige suurem sarnasus Eesti ja Azərbaycani vahel on see, et me oleme mõlemad kultuuride risteel. Ja kui Azərbaycanis sa leiad niivõrd palju erinevaid vihjeid erinevate kultuuridel, mille Azərbaycan on enda omaks teinud, et Eestis on tegelikult sama. Me oleme ka see kultuuride vahendaja. Mis mõttes kultuuride vahendaja? Ida-Lääne risteel. Əgər bir maraqlı oxşar cəhətdə kirsi dedi, indi anlatmağa çalışıram tamaşaçılara. Deyir, biz hər ikimiz, həm Azərbaycan, həm Estoniya, əgər Estoniya qərb mədəniyyətlərinin birləşdiyi yerdə yerləşirsə, Azərbaycan şərq mədəniyyətinin qərb mədəniyyətlə birləşdiyi bir, yəni elə coğrafi mövqədə yerləşirik ki, müxtəlif mədəniyyətləri özümüzdə birləşdiririk və bunu daşıyırıq. Bu cəhətdən çox böyük oxşarlıq var. Maraqlı bir... Novrusis, tahan ka öelda, et mulle väga meeldib, kuidas Novrusis pööratakse looduse üle tähelepanu ja pärus see on ka sarnane mitte ainult Eestile, vaid üldse sellise Soome-Ugri maailmapildile, selline loodusega... İkinci mesele, çünkü Novruz adetənələrini Kirsti çox sevir, beğenir, öğrenir. Ve Novruz adetənələrində Kirsti'nin sevdiği bir şey var ki, təbiyyətlə bağlılıq. Yani bu dört ünsür, yel çərşəmbəsi, su, ot, torpaq ve bütün bunlar təbiyyətə bağlılıqdır, təbiyyətə sevgi. Ve təkcə Estoniya deyil, bildiğiniz gibi Estoniya Fin-Uqor xalqları qrupuna daxildi, yani dilində Fin-Uqor dil qrupundadır və bu mədəniyyətdə də təbiyyətlə bağlılıq, təbiyyətə ehtiram, təbiyyətə hörmət çox böyük. Qaşığı da götürüm, dadına baxım, görüm necə olacaq. Kirsti Azərbaycana gələndə, Bakıya gələndə birinci hara gelir? Məsəl üçün, ən çox hara üçün darıxır? Kirsti, bu isə tulad Azərbaycani, Bakusə, qıyı gəpiyyat, quhu satahat minna. İqatsız. Bulvar. Azərbaycan, Bakının bulvarına. Bulvarı çox sevir. Bulvarı çox sevir. Və Küləklər şəhəri romanını oxusaz, orada bulvar belə təsvir olunub necə lazımdır. Necə deyərlər. Əllərinə sağlıq. Çox gözəldi. Dadı. Əla, əla. Və nəyi bəyəndim? Çox şəkərli deyil. Faydalı saat davam edir dostlar. Çox maraqlı qonaqlarla, çox maraqlı söhbətlə və çox maraqlı dessertlə. Belə ki, yeni qoşulan tamaşaçılarımızı nəzərinə çatdırım ki, qonaqlarımız Estoniyadan gəlib və Estoniyada çox məşhur bir yazıcı Kirsti Kivirüt bugün bizimlə bərabərdir və Azərbaycanda Küləklər şəhəri kitabının təqdimatındadır, təqdimatı üçün gəlib və Sənəm xanım Əliyeva bizim həm yerlimiz Estoniyada çalışır, Estoniyada İctimai Radiostansiyada R4-də. Radiosunda ocaq verilişin aparıcısıdır və tərcüməçi qismində hal-hazırda Kirsti xanımla burada bərabər kama deserti hazırladı. Tərkibini bir daha istəyirsə siz xatırladın tamaşaçılarımıza. Bu xüsusi kama unundan hazırlanıb. Bəli, kama unu, maskarpone pendiri, qaymaq, yəni 200 qram qaymaq 35%-li və piçeni. Biraz da şəkər tozu qata bilərsiniz, o da damaq dadına uyğun olaraq. Bəli, bal da ola bilər, şəkər tozu da ola bilər və sevdiyiniz meyvələrdən də əlavə edə bilərsiniz. Çox ləzzətli, dadlı bir desertdir. Təşəkkür edirik, əlinizə sağlıq. Kirsti xanımın Azərbaycana çox böyük məhəbbəti var, çox böyük sevgisi var. Bu sevgini təşəkkür edirik buna görə və hörmətlə yanaşırıq. Azərbaycani vasitü. Və mənə maraqlıdır, Azərbaycan musiqisində necə, eyni sevgisi varmı, hansısa bir mahnımızı bilirmi və yaxud bəyənirmi? Talon, bu vittab, kas on Azərbaycani muzikaga kokku puudunud, kas meeldib Azərbaycani muzika? Loomulikult iga inimene, kes armastab Azərbaycani, armastab ka mugami. Aga Eurovisioon on olnud väga tänuväärne silmaringi laiendaja, aga kahjuks mitte eriti. Əlbəttə, kim Azərbaycanı sevirsə, o Azərbaycan musiqisini də sevir. Təbii ki, muğamı da sevir. Düzdür, muğamın bilicisi deyil. Amma dinləməyi sevir. Eurovizyon musiqi yarışması olmuşdu Azərbaycanda. O da öz işini gördü, yəni Azərbaycan musiqisini tanıtmaq istiqamətində. Musiqimizdə necə oxşarlıqlar var? Görürsən, məsələn, muqamdan başqa hansısa bir folklorumuzdan və yaxud, nə bilin, məsələn, meyxana
Dinleyeyim mi? Näiteks meie folkloori, näiteks meil on folkloori üks selline meihana on olemas. Kas oled kuulnud selle kohta meihana? Ei ole. Rääkige. Joo, tanışın, söyleyin. Ne de o bari de işitmeyi bilmir. Sanem ham tanışın. Meihana bu, see on folkloori üks osa, et see on rahvuslik. See ei ole klassika. See üks inimene ütleb üks sõna, näiteks välja. Või sõna ühendus. Teine peab seda võtma ja edasi minema. See on nagu venelaste tšastuška, aga see on veel klassikalisem. Varm Estonlarda da bele maraklı bir folkloor? Bele bir, kas on olemas selline folkloori liig on eestlaster? Võibolla regilaul? Regilaulud mahnalar deyile, regilaul. Bulara ait etmeyular, bu tip mahnalara. Ja see on nii-öelda katkematu laul, et kui meil on aega siin kolm päeva võib-olla saadet teha, me võime laulda ka kolm päeva järjest. Ele bil bu bitmeye mahnada deyiller buna. Eger üç gün vaktin varsa, üç gün sen bunu okuyursan. Yani bir nefer bir cümleni deyir, o cümlenin sonuncu hecasını ikinci nefer tutur. Yani sonuncu hecadan başlar, ikinci nefer hemen cümleni tekrar eleyir. Üçüncü hemen sonuncu hecadan başlayıp cümleni tekrar eleye. Bu gedir. Ve ikinci cümlede böyle, üçüncü cümlede, beşinci, onuncu, on beşinci. Yani sanki bizde mesela olur Canuk bölgesinde. Aylolu kızıl üzük, ne bileyim ne oldu, vesaire. Laxladı, məsəl üçün. Və daha sonra ardı gəlir bu mahnı və xanımlar bir-bir başlayır, qoşulurlar buna. Belə bir oxşar şey, mən də düşünürəm. Folklor olaraq, yəni bənzərdir. Bənzər bir şeydir, evet. Bəlkə bizim üçün nəsə bir-iki kəndi. No, keçdi, qas. Kas oled valmis laulma? Eesti uube kaitsma ka. Bugün Kersti burada Estonia medeniyetinin müdafiyesine durup ona gerek olsun. İyi. Aga me kolm päeva ei laula, me teeme väikse näite, kuidas see välja näeb. Tabii ki biz üç gün burada durup sinne mahnı okumayacağız. Ama küçük bir nümune. Üç dakika olabilir. Üç gün olmasa da üç dakika olur. Şahsen ben beş dakika okumağa da razı değilim evvelceden değilim. Çünkü tamaşaçılar benim sesim o kadar güçlü değil. Kersti'nin güzel sesi var, güzel musiki duyumu var. Ona valmis. No, misliha. Mən məcburam, dəstək verim. Mina ja mu sõber saanam. Nam, mina ja mu sõber saanam. Tulime televisiooni. Tulime televisiooni. Siia valgesse studiosse. Siia valgesse studiosse. Kama palle meisterdaama. Kama palle meisterdaame. Vahukoor ei läinud vahtu. Vahukoor ei läinud vahtu. Aga ikka tuli välja. Aga ikka tuli välja. En çalım bizi için herhalde ben çalıştım. Dedik Anam Hanım, tercüme elin ne dediniz? Dedik ki, Kersti dedi ki, ben ve benim refiqem Senem bugün geldik Bakı'ya ve bizi studiyaya davet edildiler, televiziyaya geldik. Biz burada televiziyada kama deserti hazırlamaya başladık. Təəssüf ki, bizim getirdiğimiz qaymaq bizi biraz doğrultmadı, tam hazır olmadı, yani yol geldiği için. Ama desertimiz yine de çok ideal alındı. Bence de lezzetlidir. Her şey de yani birbirini tamamladı ve doğrulttu. Çok pozitif enerji aldım sizden. Tabii veka pozitif ne olad? Tasay palyo pozitif esiniz. Teşekkür ederim. Ben teşekkür ederim. Biz teşekkür ederiz ve arzu ederim ki tez Bakı'ya gelesiniz ve Estonya Azerbaycan medeniyeti her zaman bak böyle birlik içinde olsun. Birbirimizi destekleyelim. Veka tihti ya Est Azerbaycan kültürü bahçesi sütte daraneksedi ya. Ve siz özünüz de Senem Hanım, biz bilirik ki siz Azerbaycan medeniyetini Estonya'da çok güzel ve yüksek seviyede temsil edirsiniz. Buna göre size ayrıca teşekkür ederim. Teşekkür ederim ama ben bunu tam samimi deyirəm. Yani ben bunu bir defa dememişim, belki yüz defa demişim. Hiçbir teşekkür görmeden, istemeden, hiçbir buna göre güdmədən. Hiçbir. Ben bunu yalnız yani bir Azerbaycanlı kim edirəm. Ve buna göre de ben hiç vakit teşekkür gözlememişim. Ben buna özüme layık da bilmərəm. Buna göre teşekkür gözləyim. Ve geldik verilişimizin sonuna dostlar. Bir daha teşekkür ederim. Dedim ki bugünkü qonaqlarımız Estonya'dan təşrif buyurmuşlar bizə. Ben istedim ki verilişimiz hakkında təəssüratlarınızı tamaşaçılarımızla bölüşəsiz. Ama muliyyat, sillər, saat da qovda. Yaqa o. Çok maraqlıydı ve çok
eğlenceliydi. Siz çok sağ olun ki dəvət sayənizdə, sayənizdə doğrudan da çok maraqlı ve eğlenceli bir veriliş oldu. Sponsorlarımızın size hediyesi var. Azərbaycan düyüsü, Haşimi düyüsü, tam organik, təbii düyüdü. Bu sizin Sələm Hanım. Teşekkür ederim. Ve Azərbaycan çayı, Astara çay da. Azərbaycan çayı. Bu da sizin hediyenizdir bizim sponsorlarımızdan. Çok teşekkür ederim. Sponsorlarımıza da size teşekkür ederim. Siz sağ olun. Burada dəvət etdiyiniz için teşekkür ederim. Çok sağ olun ki geldiniz. Çok sağ olun ki geldiniz. Rejissorumuz, burada işleyen gənclər, Tutu Hanım size. Çok maraqlıydı, çok güzeliydi. Çok sağ olun ki geldiniz. Ümid edirəm, tamaşaçıların səbri çatacak bizi dinlemeye, baxmağa. Məncə çok maraqla izleyecekler. Çünkü Faydalı Saat həmişə fərqli qonaqlarla fərqli verilişler təqdim edir. Fərqli mövzulara toxunuruq. Mənim də təşəkkürlərim var. Saç düzümü və makyajım üçün Kəvalik Hanıma təşəkkür edirəm. Bahar Studio. Geyimim üçün isə Zövqlü Hanımların maraqlı seçimi olan Made in Italy Rinascimento mağazasına dərin minnətdarlığımı bildirirəm. Sağ olsun. Metroparkın 3-cü mərtəbəsində yerləşir. Bunu da qeyd edim. Sizə təşəkkür edirəm dostlar. Bizi izlədiyiniz üçün Küləklər Şəhəri kitabını almağı tövsiyə edirəm. Çünki Azərbaycan tarixinə bir ekskursiya olacaq haradasa. Ve məncə xanım əziyyət çəkib bu kitabı yazıb bizə həsr eləyib və bizim yəqin ki bir borcumuzdur bu kitabı oxumaq. Mən mütləq oxuyacağım öz adıma deyə bilərəm. Özünüzə yaxşı baxın, canınız sağlam, işiniz avan, sadınız isə faydalı olsun. Salamat qalın. Baş sponsor Zeytun Bağları. Əsas sponsor Ice Med Klinikası. Sponsorlar Azərduz ve Bizim Tarlam.